quruda, dənizdə, dağda, havada, istənilən yerdə və şəraitdə hər an döyüşə hazır hərbi birləşmə, komando. Onlar xüsusi təlim almış döyüşçülərdir. Komandolar operativ və daha böyük dərinliklərdə təxribat, diversiya, kəşfiyyat və çətin tapşırıqlar icra edirlər. Xüsusi təyinatlılar demək olar ki, bütün ölkələrdə silahlı qüvvələrin ən etibarlı və seçmə birləşməsi sayılır. Çox geniş funksiyanı öz üzərinə götürdüyündən onlar istənilən silah növüylə, istənilən texnika ilə, istənilən şəraitdə, bütün bunların hamısının bir qayda olaraq universal əskər. Əskər deyəndə mən onun rütbəsini nəzərdə tutmuram. Döyüşçü olaraq, universal döyüşçü hazırlanır və məhz bu universal döyüşçülər bir qayda olaraq artıq 21-ci əsrdə döyüşün müqəddəratını həll edə bilir. Vətən müharibəsində qazandığımız qələbədə də xüsusi təyinatlı qüvvələr elə xüsusi rol oynadılar. Kiçik əməliyyatlarla düşmənin əsas qüvvəsini tam dağıtmırsan, amma onu bir növ heydən salırsan, onun qüvvəsini azaldırsan, onun psixoloji və fiziki vəziyyətini azaldırsan ki, adi piyada qüvvələrin sonradan daha iri miqyaslı əməliyyatlara keçib lazım olan nəticəni əldə edə bilsin. Yeni yaradılan bu hərbi birləşmə orduda xüsusi yeri ilə seçiləcək. Bundan sonra faktiki olaraq bizim xüsusi təyinat, yaşma kimi tanıdığımız xüsusi təyinat özünə xas olan spesifik əməliyyatları yerinə yetirməklə məşğul olacaq. Komando isə o sadaladığım həmin o əməliyyatları icrasına birbaşa yönəlmiş qüvvələr olacaq. Onlar bir qayda olaraq döyüşə girəndə və yaxud öz funksiyalarını, müəyyən əməliyyatlarını həyat keçirəndə aviasiyanın, artilleriyanın, pilotsuz uçan aparatların köməyinə arxalanır. Onlarla bir yerdə sırf işləyirlər. Hərbi birləşməni fərqləndirən digər bir vacib məqam komandada xüsusi seçilmiş hərbçilərin olmasıdır. Bu tip komando hərbi birləşmələrinə çağırışdan gələnlər faktiki demək olar ki, olmur. 18-20 yaşlı uşaqları demək olar ki, oraya götürmürlər. İstisna hal ola bilər ki, bəli, bu insan anadan gəlmə bir hərbçidir. Amma bu çox nadir hallarda baş verə bilər. Bir qayda olaraq hərbi xidmətinə başa vurmuş və çox gözəl göstəriciləri olan və eyni zamanda öz həyatını hərbi ilə bağlayıb peşəkar qaydada xidmət eləmək istəyən şəxslər komando hərbi birləşmələrində cəlb olunur və onların da istər imtahanları, istərsə də ondan sonraki xidmət dövrü ərzində bir qayda olaraq həmin o şəxslər durmadan təlimlərdədirlər. Prezident İlham Əliyev Hadrutda komando qüvvələrinin hərbi hissəsinin açılışında qeyd edib ki, belə briqadalar çox olacaq və beləliklə Azərbaycan ordusu bundan sonra da öz peşəkarlığını və yüksək mənəvi ruhunu qoruyacaq. Komando andında dedikləri kimi, onlar hər yerdədirlər. Komando ölməz, vətən bölünməz.